Burada 100 göstərir. İlqar bəyin adını çəkdik. Burada 94. İlqar bəy. Necə İndi mən hansına inanım? Hansı düz göstərir? Əslində heç biri. Mən sizə bunların hansı prinsipdən surət ölçdüyünü deyim, özünüz başa düşərsiniz hansı nə dərəcədə yalan danışır. Birincisi, istinad nöqtəsi olmayan heç bir cihaz sən faktiki surətini düzgün göstərə bilməz ki, bunun istinad nöqtəsi yoxdur. Bu nə cür ölçür surəti? Bu bilir ki, maşının təkərinin çevrə uzunluğu nə qədərdir? Tutaq ki, 2 metr. Deməli, maşının təkəri bir tam devir çevirəndə maşın 2 metr yol gedir. Bu da bilir ki, 1 saniyədə təkər 14 dəfə fırlananda saniyədə 28 metr yol gedir maşın. Deməli, saatda 100 kilometr gedir, qalxır durur 100-ün üstündə. Bu belə. Deməli, maşının təkərinin çevrəsi artıq əski olsa, bu onu hiss eləmir. Hiss eləmədiyi üçün səhv ölçür. Tutaq ki, təkəri böyütmüsən, çevrəsi 2 metrdən çoxdur. 14 dəfə fırlananda maşın saniyədə 28 metrdən çox yol gedir, amma bu elə bir ki 28 metr gedib 100 yazır. Əslində 100-dən artıq sürət sürürsən amma. Ona görə bunun da yalançılığı planlı şəkildədir. İstehsalçılar bilərək bunu yalan danışdırır. Müəyyən qədər. Ki, onun 3 səbəbi var. Birinci səbəbi. Təkər fırlandıqca, isindikcə, içindəki hava isindikcə şişir. Şişdikcə təkərin çevrəsi artır. Çevrəsi artdıqca da bu yalan danışmağa başlayır. Misal üçün, əslində gedirsən 103-lə, bu sənə 100 göstərir. Çünki təkər böyüdü. Az da olsa böyüdü. Sonra, təkər fırlandıqca mərkəz qaçma ilə təkərin yanağı şişir. Bu da təkərin çevrəsini artırır. Çevrəsi artan təkər də bunu yalan danışmağa məcbur eləyir. Yenə ola bilər ki, 103 gedirsən 100 göstərir. Və yaxud da qalan surətlərdə 10 kimi. İkinci səbəbi, istehsalçı buna məsləhət gördüyü təkərlər, misal üçün 15-lik təkər filan filan, 17-lik filan filan, 18 filan filan, düzdür. Bunların diskin ölçüsü nə qədər çox olsa da yanağı az olduğu üçün yekunda təkər çevrəsi eyni olur. Təxminən eyni olur. Nə qədər olmasa santimetrdə olsa fərq ola bilər. O da təkərin çevrə uzunluğuna təsir eləyir, bunu yalan danışmağa məcbur eləyir. Üçüncü səbəb, istehsalçı başını ağrıtmaq istəmir. Sən başdakı bu iki səbəbdən 100 elə bil. Məsəl üçün 100 radarın altından 100 göstərən formada keçib radara düşərsən, məhkəməyə verərsən, onlar uduzmasın deyə. Bəri başdan qabağa çəkirlər. Bütün maşınlarda belədir. Bunun hələ bir standartda ölçüsü də var. Maksimum limiti faktiki sürətin 10%-nin üstəgəl 4-ü qədər. Misal üçün 100-ün 10%-i 10, üstəgəl 4, 114. Faktiki 100 sürəti maksimum 114 göstərə bilər. 200-224-ə qədər qaldıra bilərsən. İstehsalçıya deyir standart. Məsələn 20-ni 26-ya qədər qaldıra bilərsən. 50-ni 59-a kimi qaldıra bilərsən bu cür. Normalda istehsalçı koeffisiyentlə götürür. Müəyyən nisbətlə. Misal üçün bunun nisbəti 1,06. Ümumiyyətlə əksər maşınların nisbəti o qədər olur. 94-ü 1,06-ya vur, 100 çıxır. Bu da demək deyir ki, bütün sürətlərdə 6 sürət artıqdır. 20-ni 26 yox, 20-ni 21 göstərir. 20-ni vur 1,06-ya. Misal üçün 160-ı vur 1,06-ya. Nə qədər artıq göstərir o çıxır. Bütün sürətlərdə 6 artıq göstərir mənasına gəlmir. Bu nisbətdir bu. Bundan fərqli olaraq bunun istinad nöqtəsi var. Sputniklər. Ona görə bu biraz dəqiq ölçür, amma o çox da yox. Niyə? Bu nə cür ölçür? Bu 1 saniyədən bir ölçür. Əksər monitorların, əksər navigatorların GPS yeniləmə tezliyi 1 Hz-dir. Saniyədə bir dəfə. Nə deməkdir? Yəqin görmüsünüz. Maşın sürətlənəndə Waze həmişə sizin 1 saniyə gerinizdən gəlir sürət ölçməyə. Bax, onun səbəbi odur ki, səni 1 saniyə içində getdiyin uzunluğu hesablayıb 1 saniyə sonra ekrana yazır. 1 saniyə hesablayır, yazır. O TS-M2 kimi belə Snapdragon-dan işləyən maşın monitorları var. 10 Hz-dən ölçə bilir. Amma o çox da belə önəmli bir şey deyil. Çünki sən Waze-i qoşursan bura, Waze-in özü 1 Hz yeniləmə tezliyi var. Monitorla 100 Hz-dən yeniləmə versə, Waze ondan saniyədə bir dəfə soruşur. Nədir sürəti yazın bura, nədir sürəti yazın bura. Yenə sən 1 saniyə gecikməklə görəsən Waze-də. O belə ölçür ki, maşın durub burada. 1 saniyə içində baxır. Maşın 1 saniyə içində
28 metr yol getdisə, bilir ki, saatda 100 kilometr gedir, ekrana 100 yazır. Sonra bir də başlayıb 1 saniyə içində yoxlamağa. Buradan bura məsələn 26 metr gedirsə yazar ora, indi mən dəqiq hesablamıram. 96, 94 misal üçün. Bu barədə dəqiqdir. Amma bunların da səhv buraxdığı bir yer var. Sən maşınla dik yuxarı, dik aşağı sürərsənsə əskik göstərir həmişə. Çünki şey durub yuxarıda. Sputnik durub yuxarıda sənə quş baxışı baxır. Sən buradan bura qədər dik vəziyyətdə sürürsən, amma o baxdığı buradan bura qədərdir. Buradan bura qədər olan məsafəni belədir də. Buradan bura qədər olan məsafəni 28 metr götürür yazır. Sən əslində diagonal qalxmısan 29 metr. Bu sənə 100 sürət çıxardır. Sən əslində 104 sürürsənmiş. Çünki o sənə belə görür. Sən düzdə getsən, sənin yuxarıdan belə baxır. Sən dikinə də qalxsan, sənə o nöqtə kimi görür. Nöqtə buradan bura gəldi. Amma qalxdığını görə bilmir. Çünki bunların barometri yoxdur. Bax, indi əslində GPS 4 dənə Sputniki normal görsə bəs eləyir. Sən yerində tapsın, sürətini də ölçə bilsin. Bax, burada siz o GPS testi özünüz də yoxlaya bilərsiniz. Bu mənim təpəmin üstündəki Sputniklər. Minimum 4 dənə olsa normal ölçə bilir. Gör nə qədər yaşıl rəngdə Sputnik var. Sarılardan da siqnal alır, hələ yoxlayır ki, görün buna güvənə bilərəm ya yox. Ola bilər burada qırmızı olar, qırmızıdan ümumiyyətlə siqnal ala bilmir, amma Sputnikin olduğunu görür. 4 Sputnikdə də minimum 30-dan yuxarı ölçü varsa əladır. Ki, 31.7, 43, 41, 31, çoxsa 30-dan yuxarıdır. Qəşəng bir setimiz var. Bunun nəticəsidir ki, Atili tut. 0.8. 80 santı xəta payı ilə mən dəqiq ölçə bilir yerimi. O WhatsAppda konum atanda yazır 3 metrə qədər dəqiqlik. Həmin dəqiqlik bunda 80 santıdır. Bundan əlavə 43.7 metr dəniz səviyyəsindən yüksəkliyim var. Amma GPS buna güvənmir. Sürəti dəqiq ölçmək üçün əslində dərinliyi də hesaba qatmaq lazımdır. Z-i, hündürlüyü. Bu hündürlüyü ölçsə də hesaba qatmır. Çünki bu hündürlük hərdən çaşa bilir. Əksər hallarda oynama ola bilir. Ona görə buna güvənmir. Hə, peşəkar GPS-lə sürət ölçən cihazlar var. Onların içində barometr var. Onlar barometrlə ölçə bilir hündürlüyü. Ona görə hündürlüyü də hesaba qatıb qəti xəta vermədən sənin sürətini ölçə bilər. Amma bunlar yox. Məsləhət istəsəz əgər heç vaxt 90 radarın altından navigatorda 99 yazılmış formada keçməyin. Çünki maylı olar, yol hiss eləməzsiniz. O demək deyil ki, belə preval qalxmalısan. Xırda mayillikdə də yavaş-yavaş sürət 1 əskik, 2 əskik radara bəs eləyir. Həmişə onu nəzərə alın. Yəni bu da çox da dəqiq göstərmir. Əmin ol ki, yol dümdüzdür, tarazla. Düz göstərir. Amma maylı yoldur, elə maylı yol olur ki, gözdən seçilmir. Bu əskik göstərir onda. Peki hız ölüm getirir mi? Hayır, ben buna inanmıyorum. Hızdan çok daha önce birçok çözmemiz gereken sorun olduğunu düşünüyorum. Hız ölüm getirseydi Alman otobanları dünyanın en güvenli yolları olmazdı, biliyorsunuz. Hız sınırı yok Alman otobanlarında. Ve Alman otobanları çok güvenli. Çünkü herkes kurallara ve kaidelere uyduğu gibi birbirine saygılı. Kanunlardan önce bir kere saygı esastır. Şöyle bir dünya düşünün. Türkiye'de şu anda herkesin şu an itibariyle ne olursa olsun sinyalini kullandığını, sola dönecekse sinyal verdiğini, sağa dönecekse sinyal verdiğini, duracaksa dörtlerini yaktığını varsayalım. Telefona bakmadığını, yanındakine dönüp sohbet etmediğini, konsantrasyonunun %100'ünü yola verdiğini varsayalım. Trafik kazaları %70 azalır. Şöyle bir çelişki de doğmuyor mu? Hızlı olduğumuz zaman ne yapıyoruz? Konsantrasyonumuzu arttırıyoruz. Bütün algılarımızı yola veriyoruz. Bütün duyu organlarımız yolda. Neden? Çünkü risk hissediyoruz. Aslında otobanları güvenli yapan şey de bu. Ama trafikte, durkal trafikte devamlı kaza oluyor. Neden? Çünkü konsantrasyonumuz her yerde. Nasıl olsa yavaşız. Motosiklet kazalarının o yüzden hepsi evinizin 2 kilometre çapında oluyor. Neden? Konsantrasyonunuz düşük. Yolda 170 ile giden motosiklet değil asıl kazayı yapan. 30 ile evinin yanında giden o kazayı yapıyor. Yakındayken ne yapıyorsunuz? Kask takmasam da olur ya. Ne olacak? Düşüyorsunuz.
Kafayı kaldırıma vuruyorsunuz ve ölüyorsunuz. 30 kilometreyle ölüyorsunuz, 170'te değil. Dolayısıyla dünyanın her yerinde yetkililer bir hız limiti koyuyor ve siz onu 5 kilometreyle 10 kilometreyle geçtiğiniz zaman size ceza kesiyor. Yetkililerin gerçekten odaklanması gereken sizce hız mı? Bu konuştuklarımızdan sonra bence değil.